Herkese salamlayıram. Bugün mən sizə çox önəmli bildiyim bir mövzu haqqında danışmaq istəyirəm. Hansı ki, bugünkü Azərbaycan ailələrində müşahidə etdiyim valideyn və övlad arasında seçilmiş yanlış ünsiyyət texnikalarından, yanlış ünsiyyət üsullarından biridir. Nədir bu ünsiyyət üsulu? Təbii ki, hər bir Azərbaycan ailəsində valideynin ən böyük məqsədlərindən biri övladına uğur qazandırmaq, onu uğurlu bir yerə gətirmək olur. Demirəm ki, bu pis bir şeydir, amma biz bəzən bunu yanlış üsullarla eləməyə çalışırıq və özümüz də bəzən fərqində olmadan həmin məqsədimizi qeyri-sağlam yollarla uşağa təbliğ eləməyə çalışırıq. Baxın, bəzi ailələrdə valideynin özü təhsil almayıb və yaxud da istədiyi yerə qədər gələ bilməyib, özünü təsdiq eləyə bilməyib. Övladı dünyaya gələndə avtomatik olaraq ondan çox böyük gözləntilər içərisində olur. Hansı ki, bu gözləntilərin də əsas mahiyyəti ondan ibarətdir ki, o həmin gözləntiləri uşağa dırnaqarası sırmaqla özünü təsdiq edə biləcəyini düşünür. Bəzən bunu şuurlu şəkildə eləyir ki, ay mən polis olmaq istəyirdim, ola bilmədim, qoy mənim övladım polis olsun. Bəzən də şuursuz şəkildə eləyir və biz araşdıranda görürük ki, valideyn əslində öz istəklərini övladına təlqin eləməyə çalışır və övladı ilə özünü sübut eləyəcəyini düşünür. Yəni kənardan desinlər ki, filan kəsin oğlu, filan kəsin qızı getdi, ad aldı, nə bilim, yüksək vəzifəyə sahib oldu. Yəni sırf bu sözləri eşitmək üçün övladına bunları təlqin eləməyə çalışır. Sözüm bunda deyil, bu öz yerində. Amma gəldi ikinci hissəyə, yəni bunu necə həyata keçirirlər ki, uşaq daha uğurlu olsun, uşaq dərsə daha çox maraq göstərsin. Burada müsbət və mənfi motivasiya növləri var. Hansı ki, müsbət motivasiya növləri uşağı öz iradəsinə tabe edərək, öz iradəsi ilə oxumağa sövq eləməkdir. Onda təbii maraq duyğusunu yaratmaqdır. Mənfi motivasiya isə uşağın psixoloji mexanizmini pozaraq onu oxumağa təhrik etməkdir. Hər iki motivasiya növü də işə yarayır. Məsələn, mənə kimsə psixologiya sahəsində maraq yaradıb deyə mən bu sahəyə yönəlmişəm və daxili ehtiyacımdan dolayı bu sahə mənim diqqətimi daha çox çəkir. Amma bir də var ki, kimsə mənə təlqin eləsin ki, sən buranı bitirməsən, buranı oxumasan, həyatın çox pis bir vəziyyətə gələ bilər. Sən bu sahədə təhsil almasan, sən insanlara fayda verə bilməyəcəksən və həyatını boşa xərcləmiş kimi hiss edəcəksən. Baxın, bu negativ sözlər məndə mənfi motivasiya yaradır. Və bir çox valideynlər uşaqlarını öyrətmək, onların irəli getməsini təmin etmək üçün həmin bu mənfi motivasiya növlərindən istifadə eləyirlər. Buna türk dilində hırslandırılaraq motivasiya vermək, uşağı uğura aparmaq kimi terminlə ifadə eləyirlər. Mən düşündüm ki, Azərbaycan dilində bu necə adlanır? Məsələn, dilimizdə işlənən sözlərdən filan kəsin acığına mən bunu eləyəcəm. Yəni bu şəkildə. Uşaqda sırf bu təfəkkürü formalaşdırırlar. Bunu necə formalaşdırırlar? Məktəbdə müqayisə eləyərək. Sən filan şeyləri dostundan daha yaxşı eləyə bilmədin və yaxud da əksinə dostundan sən daha yaxşı topladın. Və uşaq həmin məqamda öz dəyərini, öz biliyini qarşı tərəfin biliyi ilə ölçür ki, hə, mən ondan yaxşı oxudumsa demək yaxşıyam, ondan pis elədimsə demək ki, pisəm. Yəni insanın öz dəyərlərini ölçməsi başqalarının dəyəri ilə olur. Bu uşaqlar gələcəkdə necə olur? İndi gəlin onların psixoloji vəziyyətinə baxaq. Çox uğur qazanan olurlar, əksəriyyəti uğur qazanan olur. Düzdür, təslim olub geri çəkilib ümumiyyətlə həyata heç bir uğur qazanmayanlara da rast gəlmişəm, amma hırslandırılaraq uğur qazanmağa motivasiya edilən uşaqların əksəriyyəti çox böyük uğurlar qazanırlar. Daim özlərini rəqabətdə hiss edirlər. Özlərindən daha üstün birini görəndə hər zaman ondan daha üstün olmaq üçün özlərini maksimum səviyyədə inkişaf elətdirirlər. Yəni kənardan deyilə bilər ki, bunun nəyi pisdir ki, uşağım özünü inkişaf elətdirəcək, gələcəkdə uğur qazanacaq. Amma bunun ən böyük negativ tərəflərindən biri insanın şəxsi keyfiyyətlərinin aşağı olmasıdır. İnsanın duyarsız olmasıdır ətrafdakı insanlara qarşı. Yəni mənim nə hiss etdiyimi yaxşı hiss edə bilməmək. Mən öz problemlərimi, öz dərdimi ona danışıram, amma onun bu hırs duyğusundan dolayı, bu hırs mexanizmindən dolayı
mənə qarşı hissləri çox zəif olur. Bu da insanın ən negativ xüsusiyyətlərindən biridir. Yəni biz həyatda uğur qazanmaq üçün, düzdür, şəxsi keyfiyyətlərimiz çox önəmlidir. Belə deyək, həyatda uğur qazanmaq anlayışı biraz insanlara görə dəyişir. Ən azından Azərbaycanlıların təfəkküründə olan uğur anlayışına çatmaq o qədər də çətin deyil. Biz uşağı hırslandıraraq, onu başqalarıyla müqayisə edərək, ancaq dərsə yönləndirərək, ancaq demotivasiya, daha doğrusu negativ motivasiya edərək, nəyisə əldə etməyə çalışdıraraq ona uğur qazandıra bilərik. Amma qaldı şəxsi keyfiyyətlər. Yəni uğur qazanmaqdan sonraki addım. Mən uğur qazandım və insanlara adaptasiya olaraq normal şəkildə uğurumu davam elətdirirəm. Bax, bunu formalaşdırmaq üçün həmin o istifadə etdiyiniz üsul, yəni uşağı başqalarıyla müqayisə eləmək, uşağı demotivasiya eləmək ki, negativ motivasiya eləmək ki, sən bu mövzunu oxumasan yaxşı mühəndis ola bilməyəcəksən. Sən Azərbaycan dilini yaxşı oxumasan imtahandan keçə bilməyəcəksən. Bu kimi ifadələrdən istifadə edərək onu hırslandırmaq, onu irəli çəkməyə çalışmaq birbaşa onun şəxsi keyfiyyətlərini negativ təsir göstərir. Yəni o keyfiyyətləri yaxşı formalaşdırmaq üçün bir növ uşağın imkanı olmur. Burada hər kəsin fikri fərqli ola bilər. Ən azından mən öz təcrübəmi bölüşdüm. Düşünürəm ki, siz də öz fikirlərinizi qeyd edərsiniz. Yəni sizin bununla bağlı necə bir fikirləriniz var? Mən düzdür, valideyn deyiləm. Amma bununla bağlı təcrübələrim, müşahidələrim, öyrəndiklərim buna əsas verir ki, düşünürəm ki, burada hansısa bir fikir bildirim. Amma valideynlərin özü bu təcrübənin içərisində olduğuna görə düşünürəm ki, onlar mənimlə təcrübələrini bölüşsələr daha da çox bilgilənərik. Və burada bir dostumuz var. Huzurunu bozdum. Pişt pişt.